Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İndoneziyanın Maluku bölgəsində 6,1 bal gücündə zəlzələ baş verib. Yeniabaz.com sözcüyü istinadla xəbər verir ki, bu barədə İndoneziya Meteoroloji İqlim və Geofizika İnstitutu xəbər yayıb. Verilən məlumata görə zəlzələ 6,1 bal gücündə və 10 metr dərinlikdə baş verib. Tsunami xəbərdarlığı verən hökumət xahiş edirəm çimərlikdən uzaqlaşın və daha yüksək yerlərə çıxın deyə əhaliyə səslənir. Zəlzələ nəticəsində ölən və yaralananlar olmasa da bəzi binalara zərər deyib.